Ramama məscidində mənə hoca kəmlər belə nəfil namazlar oxu çıxdı. Qucaqda Peyğəmbərimiz sallallahu aleyhi ve sellem sahabələrdə yığıb həyət oxuyanlar Peyğəmbərimizin məscidlərinin yanları da cəhələşkən məscid. Ramama məscidi deyən məscid. Mənə Peyğəmbərimizin məscidləri. Yanları da Ramama məscidi var. Bu məsciddə, mənə şu məsciddə orada da Peyğəmbərimiz sallallahu aleyhi ve sellem sahabələrini yığıb həyət namazını şu cahide okuyanlar, iki de hayat namazını. Yani hocakalarımız oku çıkıştı namazlarını. İsrail erş nispir gel Bunge mehman bulgeni Resulullah geledur Meze galbe sar közlik Şems ve zuha yüzlik Berçeden şirin sözlik Resulullah keledur Şemallerge bar beytke Seyretşin